kim olabilir? Sənətçiləri deməzdim ama... Bax, hər ilə insus taranıb nazir qoymaq olmaz da. Bir müddət öncə Mədəniyyət Naziri Əbülfəz Qarayev öz vəzifəsindən uzaqlaşdırıldı. Bundan sonra yeni nazirin kimliyi ilə bağlı bir çox variantlar səsləndirildi. Biz də Musavat.com olaraq yeni nazir kim olsun, necə biri olsun və hansı işləri görməlidir deyə Bakı sakinlərindən soruşduq. Sizcə yeni nazir kim ola bilər? Çünki müxtəlif variantlar var. Mən valla o Rasim Babay Balayevunu məsləhət gördüm. Bu da seçildi də artıq. Sənətçiləri deməzdim amma mədəniyyət işçilərindən kimsə olsa, sənətçilərdən. Məncə Gənirə xanım o bir deputat kimi daha böyük işlər görür. Özdə komissiya sədridir də. Zaur Baxşəliyev. O aktivdir də o. Azar Baxşəliyev. Müğənni gəlib nazirdə nə işləyəcək? Müğənni də bu, yəni hər hənin öz işi var. Hər öz işinə uyğun işləsə daha yaxşı olar. Ona uyğun vakansiyaya uyğun biri gəlib işləməlidir mənə görə yəni. Hər hansı bir variant hal-hazırda xeyir, nə bilim, yəni özləri bilirlər də bir necə deyərlər, o səviyyə çatmış birini uyğun bilirlər də özləri ən azından. Ona da iş praktikası falan da lazımdır. Hər elə institut taranı falan o İxtisası oxuyan gətirib nazir qoymaq olmaz da, ona uyğun gələ praktikası falan ola ki, onu işə düzüb qoşalar da, işə uyğun biri ola. Yəni, rəfəşəyə vəl ola bilən, yaxşı olur. Mədəniyyət naziri yüksək dərəcəli mədəni, intelligent, dünya görüşlü olarsa da bu, budur. Mən Qənirə Paşayevanı istəyərəm. Çünki Qənirə Paşayeva həm xanımdır, xanımları yaxşı başa düşər, həm də yaxşıdır də belə. Hər tərəfli, yaxşı işləyəndi. Kişi xaylaqlarının çoxsa özlərinin mənafiyini güdəndilər. Ancaq Qənirə Paşayeva yox. Qənirə Paşayeva olsun da elə. Qənirə Paşayev mədəni xanımdır. Elə olsa yaxşıdır. Bəlkə biraz düzələ bular. Hansı olur olsun, Allah işinə avant eləsin. Başqa söz nə deyim?